Balakən şəhərinin mərkəzində 9 təyyat yansı olan mansartlı ev satışa çıxarılır. Yeni tikilmiş evdir. Evin girəcəyinin sağ tərəfində kubik daşdan tikilmiş ehtiyat su hövzəsi. Gördüyümüz kimi her taraftan kabançıklarla işlenildi ev. Çoğu taraftan barları. Həyətinə ait ayaq yolusu. Duşta koyulmuştur. Gördüğünüz gibi beton sütunlardan tikilipti. Evde kombi sistemidir. Dokuz sot torba sahası var. Yan tarafta gördüğünüz gibi toyuq inidir. Agarotdur. Cürbəcür var veren iri meyve ağaçlarıdır. Padvanın girişinden dəmir balaca seyfli kapı koyulmuştur. Torpaq səviyyəsindən 10 pilləkən ev hündürdə tikilmişdir. Evin girəcəyində də granit metlaqdır. Qeyd olunduğu kimi yeni tikilmiş bir evdir. Betondan sütunlardır. Möhkəm şəkildə tikilən bir evdir. Pəncərələr qar içini tutayına plastikdir. Girəcəyin sağ tərəfində mansarda taxtadan pləkənlər qoyulmuşdur. Ayıb yolsa hamamı tam təminlidir, kapin mütlaqlıdır. Evde kombi sistemidir. Girəcəyin sağ tarafında gördüğünüz gibi mansarda çıxışdır. Hamam ayıb yolsudur. Evin mətbəxtidir. Evde kombi sistemidir. Polu şam taxtadır. Mətbəxtlə üzbə-üzdə yataq otağıdır. Tavanı yetərincə hündürdü. Mətbəxtdir, yataq otağı. Bu hissədə geniş qonaq otağıdır. Qonaq otağının yan tərəfində yenə yataq otağıdır. Tam təmirli bir evdir. Rayonun mərkəzidir. Mansartda da deməli tam təmirlidir.
Burada da yani kombi işteki halde adı gördüğünüz gibi radyatörler koyulmuştur. Yeri yine şam tahtadı. Mansaptan şöyle çıkış kapısı koyulmuştur. Burada da gördüğünüz gibi yeri granit metlaktı. Tavanı da tam hazırdı. Satışa çıxarılan ev kupçalıdır. Materyal qayda da alqı sat gedərək evi əldə edə bilərsiniz. Kombi sistemi gördüyümüz bu hissada yerləşdirilmişdir. Pilləkənlər qoyulmuşdur. Yeri betondur. Mərtəbə arası stiklavatdır. Qiyməti 105 min manata təklif olunur, kupçalıdır. Qiymətdə cüzi endirim ola bilər.